Çox sağlam gələcək. Mən ona şeir demək istəyirəm. Saçlarım necə görsənir, gözəldi. Kəş anam mənim tanqımı gətirərdi. Necə görsənim, yaxşıyam. Hə, indi Silvəyə oxşadın. Narahat olma, səni də görməyə gələcəklər. O gecə Bakının sinəsi üstə qarışdı qan ilə axan gözyaşı. Analar oğlunu ayaqsız gördü, qolunda itirdi bacı, qardaşı. O gecə nizamı itdi bəşərin, İnsanlar ayaqlar altda süründü. Beşiği qan ilə dolan uşağın ruhu şəhidlərlə birgə göründü. O gecə əl-ələ verən insanlar canlı sipər oldu gözəl şəhərə. Günəş şəfəqindən utandı yaman, Bakı çıxmamışdı belə səhərə. O gecə sonunda sübhün şəfəqi gətirdi vəhşəti gözlər önünə. İlahi, sənin can verdiyin kəslər necə qıya bildi insan ömrünə? O gecə tarixə qanla yazıldı, 20 yanvar adlı qanlı faciə. O vəhşət sonuncu vəhşət olmadı. Bu xalq şahid oldu çox hadisiyə. Bu xalq şahid oldu çox hadisiyə.